Qusarda qızılca xəstəliyinin yayılması çoxalıb. Rayonda ən çox qızılcaya yoluxmanın qeydə alındığı məktəblərdə isə qabaqlayıcı tədbirlər görülür. Qusar rayon Gigiyena və Epidemiologiya Mərkəzinin direktoru Nadir Şah Şirinovun sözlərinə görə, artıq Qusarda 60 nəfər virusa yoluxub. Yoluxanlar arasında məktəblilər üstünlük təşkil edir. Nadir Şah Şirinov deyir ki, yoluxma halının şagirdlər arasında üstünlük təşkil etməsinə səbəb isə məktəblilərin qapalı məkanda daha çox olması ilə bağlıdır.